ortak çıkarlar temelinde ve bütüncül bir stratejiyle çalışmaktayız. Bugünkü görüşmelerimizde Güney Kafkasya'da kalıcı barış ve istikrarın bir an önce tesis edilmesi yönündeki ortak temennimizi bir kez daha teyit ettik. Bu kapsamda Azerbaycan ile Ermenistan arasında devam eden barış sürecinde kaydedilen gelişmeleri değerlendirdik. Ayrıca bölgesel ve küresel meseleler konusunda görüş alışverişinde bulunduk. Türk Devletleri Teşkilatı'nın kurumsal çalışmalarının güçlendirilmesi için daha neler yapılabilir? O konuda bazı görüşlerimizi birbirimizle paylaştık. Ayrıca bölgesel bağlantısallık ve lojistik yolları ile ilgili, kalkınma konuları ile ilgili de görüş alışverişinde bulunduk. Özellikle İsrail'in Gazze'ye saldırısını ve tüm dünyanın gözleri önünde devam eden acımasız katliamı da hassasiyetle değerlendirdik. İnanıyorum ki önümüzdeki dönemde iki ülke için, iki ülke dostluğu ve kardeşliği için yakın çalışmaya devam edeceğiz. Türkiye-Azerbaycan kardeşliği bölgesel barış ve istikrara katkı sağlamaya devam edecektir. Değerli kardeşim Sayın Bayramova, Ankara'ya yaptıkları bu ziyaretten dolayı bir kez daha teşekkür ediyor ve benim de ilk fırsatta kardeş Azerbaycan'ı yeniden ziyaret edeceğimi ifade etmek istiyorum. Tekrar hoş geldiniz değerli kardeşim. Buyurun, siz söz sizde. Çok teşekkür ederim. Hürmetli Hakan Bey, değerli kardeşim, hürmetli tedbir iştirakçıları, hürmetli hemkarlar, değerli medya mensupları, hanımlar ve canablar. İlk növbədə mən değerli kardeşime bu dəvətə görə ve her zaman olduğu kimi yüksək səviyyəli qonaqpərvərliyə görə təşəkkürümü bildirmək istərdim. Türkiye'de olmak her zaman çok sevindiricidir ve her zaman oldukça önemli görüşler ve müzakereler geçirme imkanımız olur. Kardeşimle biz Azerbaycan-Türkiye dostluk ve strateji müttefiklik münasibetleri ruhunda en müxtəlif sahələr üzrə aparılan işler, həyata keçirilən layihələr barədə ətraflı fikir mübadiləsi aparma imkanımız oldu. Belə bir daha o vurğulandı ki, ali ve yüksək səviyyəli səfərlər ve temaslar olduqca vacib ve önemlidir. Bu bakımdan iş en vacib olan bu il Türkiye Respublikası Prezidenti hörmətli Recep Tayyip Erdoğan'ın Azerbaycan'a dövlət səfəri, Azerbaycan Respublikası Prezidentinin fevral ve iyun aylarında Türkiye Cumhuriyetine səfərləri, bu il keçirilən 11. May ayında dövlətlərarası, hükumətlərarası iqtisadi komissiyanın iclasının əhəmiyyəti vurğulandı. Hər bir imkandan istifadə edərək həm Türkiyədə, Azərbaycanda, eyni zamanda beynəlxalq tədbirlərdə Hakan Bəylə biz imkan tapıb mütəmadi şəkildə məsələləri müzakirə edirik. Sevindirici hal ondan ibarətdir ki, belə bir davamlı diyalog hər bir sahə ilə bağlı olaraq aidiyyatı nazirliklər və qurumlar arasında da intensiv şəkildə həyata keçirilir. Şuşa bəyannaməsi imzalandıqdan sonra bu müsbət dinamika daha da artıb və biz bu günləri müxtəlif sahələrdə yeni yol xəritələri, yeni icra olan layihələri müzakirə etmək imkanımız oldu. İqtisadi göstəricilərə baxarkən 2023-cü ilin göstəriciləri məmnunluq doğurur və 2023-cü ildə qarşılıqlı ticaret dövriyyəsi 8 milyard ABŞ dolları həcmində olmuşdur. Azərbaycan dövlətinin Türkiyədə investisiyaların həcmi bu illər ərzində isə 20 milyard ABŞ dollarından artıqdır. 2024-cü ilin ötən müddət ərzində bu müsbət dinamika qorunub saxlanılır. İki ölkə arasında vacib istiqamətlərdən biri bu ənnəvi olaraq enerji sahəsində olan əməkdaşlıqdır. Azərbaycan-Türkiyə enerji sahəsində əməkdaşlığı nəinki iki ölkəyə töhfə verir, eyni zamanda geniş anlamda Avrasiyanın enerji xəritəsini dəyişdirmişdir. Bugün biz bu barədə çox danışmışıq. Mən bütün layihələr barədə ətraflı məlumat verməyə düşünürəm ki ehtiyacı yoxdur. Ancaq iki ölkə arasında həyata keçirilən və davam edən
İqdır, Naxçıvan qaz xəttinin çəkilməsi layihəsini xüsusi olaraq vurğulamaq istərdim və düşünürük ki, yaxın zamanlarda bu layihə başa çatacaq və bu iki ölkə arasında əlavə imkanlar yaradacaqdır. Eyni zamanda vacib istiqamətlərdən biri bu nəqliyyat sahəsində olan əməkdaşlıqdır. Burada həm iki ölkə arasında qarşılıqlı ticarət üçün əhəmiyyətlidir. Eyni zamanda Azərbaycan və Türkiyənin iştirakı ilə geniş bölgədə tranzit, nəqliyyat daşımaların artması imkanları mövcuddur və onlar icra olunmaqdadır. Bu mənada xüsusi olaraq mən Bakı-Tbilisi-Qars dəmir yolunun Gürcüstan ərazisində olan hissəsinin genişlənməsi layihəsini qeyd etmək istərdim, hansı ki may ayında artıq başa çatmışdı və bununla da həmin hissənin ötürmə qabiliyyəti 1 milyon tondan 5 milyon tona kimi artmışdır və hesab edirik ki, bu da daşımalara çox müsbət təsir edəcəkdir. Humanitar sahədə əməkdaşlıq hər zaman iki ölkə arasında böyük çəkiyə malik olub və bu mənada mən iki ölkə prezidentinin təlimatına əsasən və onların baxışına uyğun şəkildə Türkiyə-Azərbaycan Universitetinin qurulmasının başa çatması münasibəti ilə həm Azərbaycan, həm Türkiyə tərəfini ürəkdən təbrik etmək istərdim və onu qeyd edə bilərəm ki, artıq yeni universitetə tələbə qəbulu başa çatıb və ölkənin texniki sahədə ən bilikli, ən bacarıqlı namizədləri o universitetə qəbul olmaq üçün müraciət ediblər və qəbul olunublar və yaxın günlərdə, sentyabr ayından başlayaraq yeni tədris ilində universitet ilk tələbələrinə öz qapılarını açacaq. Və hesab edirik ki, vahid bir çətir altında Türkiyənin aparıcı universitetlərinin proqramlarını və Azərbaycanın aparıcı universitetlərinin proqramlarını birləşdirən bir universitet iki ölkənin bu sahədə əməkdaşlığına eyni zamanda həm Azərbaycanda, həm daha geniş coğrafiyada əmək bazarına ən hazırlıqlı kadrların yetişdirməsi üçün olduqca ciddi bir yeni addımdır. Və burada mən Türkiyə tərəfindən partnyor universitetlər olaraq Orta Doğu Universiteti, İstanbul Texnik Universiteti və Hacettepe Universitetini xüsusi olaraq qeyd etmək istərdim ki, bu nüfuzlu ali təhsil müəssisələri artıq Azərbaycanda da tələbə hazırlığında ən fəal şəkildə iştirak edəcəklər. Bugün dəyərli həmkarımla biz Azərbaycan-Türkiyə arasında iki tərəfli münasibətlərdən əlavə olaraq o cümlədən beynəlxalq aləmdə qarşılıqlı fəaliyyət barədə də fikir mübadiləsi aparmaq imkanımız oldu. Ən geniş formada Azərbaycan-Türkiyə Birləşmiş Millətlər Təşkilatı, BMT agentlikləri, Türk Dövlətləri Təşkilatı, İslam Əməkdaşlıq Təşkilatı, İqtisadi Əməkdaşlıq Təşkilatı və bir sıra digər qurumlarda ən sıx şəkildə birgə fəaliyyət davam etməkdədir. Bu təşkilatlar sırasında mən xüsusi olaraq Türk Dövlətləri Təşkilatını qeyd etmək istərdim. Türk Dövlətləri Təşkilatının güclənməsi, inkişaf etməsi ölkə liderlərimizin və xalqlarımızın tam gözləntisinə uyğun ölkələr arasında atılan bir addım kimi biz bunu səciyyələndirə bilərik və bu baxımdan Hakan bəy də qeyd etdiyi kimi iyul ayının 6-sında Şuşa şəhərində Türk Dövlətləri Təşkilatının qeyri-rəsmi zirvəsində Şuşa bəyannaməsinin imzalanmasından 3 il sonra eyni məkanda Türk Dövlətləri Təşkilatları liderləri tərəfindən Qarabağ bəyannaməsinin imzalanması hesab edirik ki, bunun həm böyük siyasi, rəmzi mənası var və tarixi əhəmiyyəti olduqca böyükdür. Azərbaycan-Türkiyə münasibətləri barədə danışarkən bu iki tərəfli və çox tərəfli əsasla paralel olaraq ölkələrimizin iştirakı ilə bir sıra spesifik üç tərəfli, dörd tərəfli regional formatlar da mövcuddur. Onların bəziləri ilə bağlı olaraq biz bugün müzakirə etmək imkanımız oldu və yaxın zamanlarda belə bir formatlarda da çox tərəfli görüşlərin keçirilməsi nəzərdə tutulur. Hörmətli tədbir iştirakçıları, xanımlar və cənablar, 44 günlük vətən müharibəsi Azərbaycan-Türkiyə münasibətlərinin bənzərsiz bir nümayişi olmuşdu bütün dünyaya və ölkəmiz üçün tarixi əhəmiyyət kəsb edən bu dönəmdə qardaş ölkənin Cümhurbaşqanı
başta olmaqla sadə vətəndaşına kimi biz Azərbaycana tam dəstəyini, bir mənalı dəstəyinin şahidi olmuşduq və bu siyasi dəstək, bu mənəvi dəstək bizim gücümüzə güc qatdı, Azərbaycan xalqına bir ruh yüksəkliyinə səbəb oldu. Və sevindirici hal ondan ibarətdir, bu günləri Qarabağ bölgəsinin işğaldan azad edilmiş, 30 ildən sonra işğaldan azad edilmiş Qarabağ bölgəsinin yenidən qurulması, ora həyatın qayıtması, prosesində də Türkiyə Azərbaycanla birlikdə də Türkiyə Azərbaycanla bərabərdir və Azərbaycan şirkətləri ilə yanaşı o bölgədə ən çox işləyən, ən çox projələr həyata keçirən şirkətlər məhz Türkiyə şirkətləridir və bu fəaliyyətin nəticəsidir ki, biz qısa müddət ərzində tamamilə fərqli bir mənzərəyə şahidlik edirik. Hər növbəti ay yeni layihələrin başa çatması, insanların geri dönüşünü biz qeyd edirik, bayram edirik və onu qeyd etmək istərdim ki, bu ilin sonuna kimi Qarabağ bölgəsində keçmiş məcburi köçkünlər sırasından 20 mindən artıq insanın geri dönməsi gözlənilir və 2026-cı ilin sonuna kimi isə 140 mindən artıq vətəndaşımız birinci mərhələnin sonu olaraq Qarabağ bölgəsinə geri qayıdacaq. Təbii ki, bu layihələr növbəti illər ərzində çox sürətlə davam edəcəkdir. Qarabağ zəfəri Cənubi Qafqazda yeni bir reallıq yaratdı və eyni zamanda yeni bir imkanlar açdı. Və Azərbaycan tərəfinin baxışı ondan ibarətdir ki, bölgədə davamlı, dayanıqlı bir sülhün təmin edilməsi üçün tarixi bir şans mövcuddur və məhz bundan irəli gələrək Azərbaycan tərəfi Ermənistana sülh sazişinin layihəsini təqdim etdi. Sülh sazişi üzrə məlum 5 baza prinsipləri məhz Azərbaycan tərəfinin təklifi əsasında irəli sürüldü və onun ətrafında kifayət qədər uzun müddət ərzində danışıqlar davam edir. Baxmayaraq ki, danışıqlar prosesində müsbət dinamika müşahidə olunur. Saziş layihəsi üzrə böyük bir hissəsi, əhəmiyyətli bir hissəsi razılaşdırılmış bir hala gəlmişdir. Ancaq hələ də Ermənistan konstitusiyasında və bir sıra digər normativ hüquqi aktlarında Azərbaycana qarşı ərazi iddiaları mövcudluğunu saxlayır. Eyni zamanda bu da sirr deyil ki, Ermənistanın Türkiyə Cumhuriyyətinə qarşı da ərazi iddiaları mövcuddur. Və hal-hazırda sülh sazişinin başa çatdırılması üçün əsas əngəl məhz Ermənistanın konstitusiyasında ölkələrimizə qarşı olan ərazi iddialarıdır. Eyni zamanda son zamanlar müşahidə olunan narahat edici tendensiya ondan ibarətdir ki, Ermənistan çox sürətlə silahlanır və Ermənistanı belə sürətli silahlanmaya sürükləyən o cümlədən bir sıra üçüncü ölkələr var və hesab edirik ki, bu siyasət, bu çox yanlış bir siyasətdir və bu siyasət bölgə üçün əlavə təhdid mənbəyi hesab oluna bilər və hesab olunmalıdır. Təbii ki, bütün bu proseslər tərəfimizdən izlənir. Bütün bu işlərlə bağlı olaraq Azərbaycan və Türkiyə arasında tam bütün işlər koordinasiyalı şəkildə həyata keçirilir və biz bütün digər istiqamətlərdə olduğu kimi qeyd edə bilərik ki, Azərbaycan və Türkiyənin mövqeyi vahiddir, birdir. Bu qarşılıqlı dəstək, strateji tərəfdaşlıq və müttəfiqlik münasibətləridir və bu beynəlxalq müstəvidə belə də davam edəcək və hesab edirik ki, ölkələrimizin bu siyasəti bölgəyə sülh, əminamanlıq, sabitlik gətirəcək və mən bu dəvətə görə Hakan bəyə bir daha səmimi həm öz adımdan, həm həmkarlarımın adından, bizim heyətimiz adından təşəkkürümü bildirmək istərdim. Hesab edirəm ki, biz bugün çox faydalı müzakirələr apardıq və bunların müsbət nəticələrini yaxın zamanda təbii ki, görəcəyik və böyük məmnuniyyətlə əziz həmkarım və qardaşımı Azərbaycana səfərə dəvət etmək istərdim. Diqqətinizə görə təşəkkür edirəm.